şıngar keçik kıza. Sevinciyle yürürüm doğma mektep yollarında. Bir vaxt senin sözlerine gizli gizli gülerdik biz. Deyende ki vaxt gelecek, bu günleri anacaksın. Aziz müəllimin dediklerin dolu imiş sətir sətir. Ne olar sen o günleri bir can. Qoy bu yeni il sizə və bütün sevdiklərinizə sağlamlıq, xoşbəxtlik, sevinç, sevgi,
huzur gətirsin. Yenə yeni bir il var qapımızda. Hər yeni il, yeni təzələnən ümidlərin, çoxalan sevgilərin xəbərçisidir. Bu yeni ildə hamınıza bir il olmasını arzulayırıq. Savaşların, acıların və fəlakətlərin keçib gedən bir il olmasını arzulayırıq. 2018-ci ilin qardaşlığın, dostluğun, sevgilərin birləşdiyi xoşbəxt bir il olmasını arzulayırıq. Təbrik üçün söz verilir Xocalı şəhər 3 saylı tam orta məktəbin direktoru Evdəniz müəllimə. Hörmətli müəllimlər, hörmətli valideynlər, əziz qonaqlar. İlk öncə hər bir sandıqdan salamlar, qədərinizə xoş gəlmisiniz deyirəm. Məlumat üçün bildirirəm ki, bugün Xocalı şəhər Saytan Orta Məktəbinin müəllim kollektivi öz işlərini təhsil qanunları əsasən görə tələbləri çərçivəsində quraraq şagirdlərimizin bilik və bacarığa yiyələnməsi üçün ətrafında işlər görmüşlər. Bugünkü tədbirimiz 6 dekabr Dünya Azərbaycanın Həmrəylik Günü və 2-ci bayramımız onun yerli bayramını qeyd edirik. Məlumat üçün bildirirəm ki, 1908-ci ildə yaradılan Azərbaycan Xalq Cümhuriyyəti 1920-ci ildə sülhə uğradıqdan uzun illər sonra nəhayət 1988-ci ildən başlayaraq Azərbaycan xalqı öz müstəqilliyi uğrunda mübarizəyə başladı. Məhz bunun nəticəsi olaraq 89-cu ildə dekabrın ayında İran Naxçıvan sərhədləri dağıdıldı və Şimali və Cənubi Azərbaycan xalqının birləşmə şüarları Azərbaycan xalqını dünyaya bir millət, bir xalq olaraq tanıtdı. Həmin vaxt İstanbulda Türk Dilli Xalqların Konferansı keçirilirdi və Azərbaycan xalqının birliyinin əmrini əlaqədar həmin günü Həmrəylik günü kimi tutmasını məsləhət verdilər. Və 1991-ci ildə Naxçıvan Muxtar Respublikasında Ali Məclisin sədri olan ulu öndərimiz, liderimiz Heydər Əliyev dekabrın 31-ni Dünya Azərbaycanlıların Həmrəylik günü kimi elan etdi. Elə həmin vaxtdan bugünə kimi dünyanın 70-dən çox ölkəsində 50 milyondan artıq Azərbaycanlı və xaricdə olan Azərbaycan diasporaları 31 dekabr Həmrəylik gününü yüksək səviyyədə qeyd edir. Əvvəldə dediyim kimi, ikinci bayramımız yeni ilin gəlişi ilə bərabər əlaqədardır ki, bu da 31-dən birinə keçən gecə EMDB ölkələrində İtaliya, Fransa, Almaniya, Yaponiya və digər ölkələrdə 31-dən birinə keçən gecə bu bayram yüksək səviyyədə qeyd olunur. Digər ölkələrdə 14 yanvar və mart ayında yeni gəlişi də qeyd olan ölkələr var ki, bunlardan, yəni müsəlman ölkələrə əsasən mart ayında yeni gəlişi də qeyd edir. Nə vaxt gəlişindən asılı olmayaraq, xalqından, millətindən, necə keçirilməsindən asılı olmayaraq, bu bayram hər kəsdə bir sevinc, bir istək, bir xoş arzuniyyət bayadır. Mən bu iki bayram münasibəti ilə hər birinizə can sağlığı, uzun ömür, ailənizə, yaxınlarınıza gözəl günlər arzu edirəm. Dövlətimizə sülh və əmin-amanlıq, ruzi bərəkət arzu edirəm. Yeni bayramın necə ki şaxta babasınız, qarbiz təsəvvür etmək olmur. Doğma Azərbaycanımızı da mən Qarabağsı təsəvvür etmirəm. Arzu edirəm 2018-ci il şəhərli olsun, qələbə bayramı, qələbə sevinci yaşayaq. Bax, belə tədbirlərimiz Doğma Qarabağımızla qeyd olunsun. Hər zaman üzrə təbəssüm, qəlbinin sevgiyəsi olmasın. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Şəklim, qubam, Azər
sən. Sən sən düşündüyüm, sən sən aldığım, mənim bu dünyada arxalandığım, yetər alışdığım, yetər yazdığım, şirin qəlbimin soranı sənsən. Azərbaycan deyincə düşmənlər də can deyər, dönüb çıxıb gözümüzdən düşmənlər də can deyər.
yanaşı dünya Azərbaycanlılarının həmrəlik günü kimi qeyd olunur. Bu bayram ayrı-ayrı ölkələrdə yaşayan Azərbaycanlılarla əlaqə qurmaq, onlar arasında birlik və həmrəlik yaratmaq üçün mühüm rol oynayır. Dünya Azərbaycanlılarının həmrəlik gününün qeyd olunması bütün Azərbaycanlılar tərəfindən artıq bir zərurət və mənəvi ehtiyaca çevrilib. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəlik günü bayramı dünyanın 70-dən çox ölkəsində Azərbaycanlılar tərəfindən qeyd olunur. Dünya Azərbaycanlılarının birliyi, soydaşlarımıza bəxş etdiyi həmrəlik ideyası dəyərli lider Heydər Əliyevin xalqımız və vətənimiz qarşısında göstərdiyi üstün xidmətlərdən biridir. Bu məsələdə xüsusi həssaslıq nümayiş etdirərək ilk addımı Ulu Öndər atmışdır. Məhz Heydər Əliyevin təşəbbüsü ilə 1991-ci ilin 16 dekabrında Naxçıvan Muxtar Respublikasının Ali Soveti dünya Azərbaycanlılarının birliyini yaratmağın əhəmiyyətini nəzərə alaraq dekabrın 31-ini dünya Azərbaycanlılarının həmrəlik günü elan etdi. Bir olsaq qardaşlar, basılmaz vətən, daş atmaz yurduma hər yoldan ötən, torpaq həsrətidir ruhlara çökən, yolunda vuruşa hazırıq vətən. Azərbaycan İslam dünyasında demokratik dəyərlərin ilk inkişaf etdiyi məkan, qadınlar və kişilərin siyasi hüquqlarının bərabər olduğu yer ilk parlament demokratiyasının qurulduğu torpaqdır. Azərbaycan şərqdə ilk operanın, musiqili komediyanın, Avropa üslubunda teatrın və baletin məskənidir. Dünyada ilk neft quyusunun, neft və onun istismar sayəsində bəşəriyyətə ilk texniki malumatları və tədqiqatları məhz Azərbaycan təqdim etmişdir. Bizim xalqımız daima öz müstəqilliyini qorumaq və ərazi bütövlüyünü saxlamaq uğrunda tarix boyu mübarizə aparıb. Bu gündə Dağlıq Qarabağ bizim millətin və xalqın ağır yarasına çevrilmişdir. Vətən adı bizim üçün hər zaman müqəddəsdir. Ulu Öndər Heydər Əliyev deyirdi, Azərbaycançılığı, Azərbaycan dilini, mədəniyyətini, milli mənəvi dəyərlərini, adət-ənənələrini biz yaşatmalıyıq. Canımdır, qanımdır Azərbaycanım, adımdır, sanımdır Azərbaycanım, uğrunda canından keçənlər olub, əcəl şərbətini içənlər olub, gözəl dünyamızdan köçənlər olub. Oğullar itirib Azərbaycanım, İgidlər yetirib Azərbaycanım, sonsuz məhəbbəti ürəyimdədir, qüvvəti dizimdə, biləyimdədir, torpağının ətri çürəyimdədir. Belə bir dünyadır Azərbaycanım, həmişə bahardır Azərbaycanım, vicdanı bir ləkə götürməz onun, torpağa bir qanqal bitirməz onun, övladı dostluğu itirməz onun. Bahar nəfəslidir Azərbaycanım, İnqilab səslidir Azərbaycanım, hüsnünü qoruyan gözüm var mənim, dağında, daşında izim var mənim, zəfər kitabında sözüm var mənim, bütün varlığımdır Azərbaycanım, bəxtiyarlığımdır Azərbaycanım.
ey çığırlarla mən söhbətləşək. Ağrısına çəkək, çəkək, səqalətim Azərbaycan, Azərbaycan. Belə keçməz, belə qalamaz, belə keçməz.
Thank you.
başlayacağız. Yeni il bayramının al elvan, bərli bərəkətli, şan ağaçsız və şaxta baba və qardısız təsəvvür etmək qeyri-mümkündür. Uşaqlar, deyin görüm şənliyin səkinlər çatışmır. Bəs bu... İstəyirsiniz onlar şənliyinizə gəlsinlər? Şaxta baba, şaxtacan, hardasan bu vaxtacan? Şaxta baba, şaxtacan, hardasan bu vaxtacan? Hey, hey, hey! Qətərsiz uşaqlar! Qarlı dağlar aşaraq, çox ellər dolaşaraq. Qarımda qurdun deyə gəldim sizi görməyə. İndi isə mənim əziz nəvələrim. Siz necə də böyümüsünüz? Mən isə çox bozulmuşam. Bayramınızı təbrik eləyirəm. İnşallah 5-5 qiymətlər alasınız. Əminamanlı, firavanlıq üçün Əli baş komanda İlham Əli minnətdar olmalıyıq. İnşallah bu yeni ilimizi bir daha şan altında olmuş parmaqlarınızda keçirək. Hey, hey, hey! Dağlarımda qırdım deyə gəldim sizi görmək. Mənim əziz bağlarım, siz necə də böyümüsünüz. İnşallah bu yeni ilimizi bir daha işıqlar altında olmuş qardaqlarımızda keçir. Qardız, qardız, qalmışıq yalqız. Qardız, qardız, qalmışıq yalqız. Şaqqalı maşallah, əlində kəpa çoxal, gəldi qocamız.
əsir düşüncüləri, küçələrdə soyuq qar, oynayırlar qar topu, dəstə-dəstə uşaqlar. Baxçalarda dəydikcər, soyuq qarın sızarı, alma kimi qızarı, çörpələrin yanarı. Geyinmişsən ələman, budaqların çıraqlan, dövrə vurur qız oğlan, nəlma deyir şən yolda, sən nə gözəlsən yolda. Şaxta baba, şaxta can, hardasan bu vaxta can, əlində var çomağı, başında var papağı, belində var çantası, içində var hədiyəsi. Ay mənim gözəl baba, sevimli şaxta baba. Keçdi də deyiz, açdı dağ, gəldi bizə bir qonaq. Saqqal ağ, qardan tüm bağ, hey, hey, seylədik alqış baba, şaxta baba, qış baba. Ay sənə alqış baba, şaxta baba, qış baba. Dağlar qoyub ağ papaq, yerlər olub ağ apaq, ağ don geydir meşələr, Qarabağ, ağ Qarabağ. Bahar doğuldu göydə oldu, sayır boğulab durdu, bahar kimi qışda da səfaldır. Geydi ağ köynəyini yerə el baba, xoş gəldin şaxta baba, mehriban baba. Yandırdın yolkanın işığını sən, sevindirdin gülərin uşaqları sən. Evimizin ortasında gözəl yolka qırmışıq biz, onu böyük həvəslə min yaraşıq vurmuşuq biz. Ona böyük həvəslə min yaraşıq vurmuşuq biz. Ətrafında fırlanan elə bil ki, verir xəbər, bir-birindən xoş gələcək ölkəmiz bizim. Gəlsə bu xoşbəxt elimizə təbrik elə, bir-birimizi təzə gələ dili bizi. Şaxta baba, şaxta baba, saçları da, saçları da, ağ çevə getsən qola, hörmət edə hər bir uşaq. Şaxta baba, şaxta baba. Çox sağ olun. Thank you.
dostlar, gəlin köhnə ilə vidalaşıb yeni ili səsləyək. Təzə il, təzə il, gözləyirik biz səni. Təzə il, təzə il, gözləyirik biz səni. İldə ilk növbədə milli dərdimiz olan Qarabağ problemindən siz yolu ilə həll edilməsini arzu edirəm. İtirilmiş torpaqlarımızın geri qaytarılmasını arzu edirəm. Qoy bu yeni ildə də biz çırağımız gül yansın, ocağımız sönməsin. Uşaq cavanlaşır, qocalır cavan. Yaş üstə, yaş gəlir hər yeni ildə. Qalacaq yenə də sirli, sehirli. Hər soğan çiçək də, açılan gül də. Bizə bilikləri öyrətmək üçün çalışıb zamandan xeyli bacalır. Ömrün şam kimi əridir gedir. Bizlər gəncləşirik, müəllim qocalır. Bugün bizim şənliyimizdə bizim dəyərli müəllimlərimiz iştirak edir. Təbrik üçün söz verilir Xocalı şəhər Yüksaylı Tam Orta Məktəbin müəllim kollektivinə. Əziz və hörmətli müəllimlər, şagirdlər, valideynlər, bugünkü gün münasibəti ilə mən də sizin hər birinizi təbrik edirəm. Mən də arzu edirəm ki, qarşıdan gələn ilimiz çox xeyirli, sayalı il olsun. Arzu edirəm burada oturan bütün valideynlər, müəllimlər, şagirdlər, ürəkləri istəyən arzularına çatsınlar. Ümumiyyətlə, bütün elə dünyamız, vətənimiz, xalqımız hamısı öz istəyinə, arzusuna çatsın. Əminəmallıq olsun, sülh olsun, bolluq olsun, gözümüz bol olsun. Can sağlığı, ən birinci növbədə can sağlığı olsun. Müəllimlərə işlərindən müvəffəqiyyətlər arzu edirəm. Bu işi təşkil edənlərə uzun ömür, can sağlığı, Cəmaliyə çox sağ ol deyirəm. Bugün heç olmayıb, 2 saat, 3 saat burada dincəldik, istirahat etdik, fərəhləndik. Oxuyan oğlanı da çox sağ ol deyirəm, çalanan da çox gözəl oxuyur. Əməlli istirahat etdik, bu qədər. Çox sağ ol. Thank you.
çağırsın. Gələrəm Qarabağa. Çəkilsin üstümüzdən qara bulud, boz külək. Gələn il təzə ili şada bayram edək. Qarabağımıza olan həsrətimiz, intizarımız gündən günə artır. Hər gün içimizdə bir ümid daha da artır. Hər gün Qarabağa olan sevgimiz, həsrətimiz daha çox artır. Biz inanırıq ki, gün gələcək, Qarabağ yenə də bizim olacaq. Biz bütün şad gözəl günlərimizi orada keçirəcəyik. Qarabağ hər zaman bizim olub, bizimdir və hər zaman da bizim olacaq. Bununla da tədbirimiz sona çatdı və sonda bir daha sözü məktəbimizin direktoru Eldar müəllimə veririk. Osmanlı tarixində yazılacaq mənalı kəlimələri bir gəlişin məsuliyyəti ilə hər bir insanın təhlükələrə qarşı can sağlığı müəllimlərimizə, üzvlərimizə, işlərinə uğurlar, şagirdlərimizə 2018-ci ildə bol bol nailiyyətlər arzu edirəm. Bu tarixdə sizə 2018-ci ilə xoş məktəb nəsib etsin. Firavan, uzun ömür, can sağlığı və Allahın bəxş etdiyi bu həyatı öz övladlarınızla, ailənizlə gözəl və xoşbəxt yaşaya bilərsiniz. Bir daha çox sağ olsun. Bugünkü tədbiri təşkil edən hər bir müəllimə və şagirdlərə təşəkkür edirəm. Bu cümlədə çox sağ olasınlara təşəkkür edirəm. Sağ olsun Kemal əmim. Yəni bugün yəni az da olsa bir neçə saat hər kəs istirahət edə bildi. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm hörmətli valideynlər. Bir daha hər birinizə can sağlığı diləyirəm. Sağ olun, var olun.